Hoş geldin nefes. Hoş geldin ay nefes. Ay Allah'ım. Gözəllik deyirsən məndə, gözəl dəri deyirsən məndə, adsan deyirsən məndə, status deyirsən məndə. İbadət əhliyəm mən özüm, namaz qılıram 16 yaşında. Mən keçmişin qaydasına gedən insanım. Müasir ola bilər dünyamız, amma mən o vaxtın addımlarına yenə atıram. Yəni ki, o saflıqla, o düzgünlüklə. Mən sadəcə çaşan insanları yerində oturdan bir vətəndaşa. Ən dəzgah, nə bilim, necə dostlar yığılır, yemək, içmək, əylənirik. Kənardan baxan fikirləşir, görəsən bu bir ad günüdür. Xeyr, adi bir gündür. Mən bugün belə istəyirəm. Nasılsın, iyi sürü? Sən gələ mənə, o yana sağımı götürürəm. Hamısı demək olar ki, ziyalılardır. Hamısı savadlılardı, hamısı universitet tələbələridi, hamısı yəni belə düşünən, duyan insanlardı. Pərviz kimi vicdanını itirmiş biri tərəfindən bir tələyə salınmışdı.